Aprelin 3-ü saat 23:00-da Ermənistan silahlı qüvvələrinin bölmələri Dövlət sərhəddinin Tovuzqala rayonunun Süskənd yaşayış məntəqəsində yerləşən mövqelərindən Azərbaycan ordusunun Tovuz rayonunun Ağdam yaşayış məntəqəsi istiqamətində yerləşən mövqelərini atəşə tutub. Müdafiə Nazirliyindən Qafqazinfo-ya verilən məlumata görə bölmələrimiz tərəfindən adekvat cavab tədbirləri görülüb. Ordumuzun sıralarında şəxsi heyət və texnika baxımından itki yoxdur.